Şerefli razılaşma yazdırdım 2029 noyabrda. Oranın ilk bir çıxarılmış bəndi vardı. Qazağın kəndləri, həmin Anklav kəndlərinin bağlı olan. 8 kəndi, 8 də Qazaq tərəfdə. Yox, yox, 7 kənd Qazaq tərəfdədir, biri Naxçıvan tərəfdə kərkdir. Yəni ki, bu kənd məsələsi, o üç tərəfli razılaşma salanda Paşinyan o qədər səs güc saldı ki, buna da qol çəksəm məni qovacaqlar. Yəni ki, Ermənistan cəmiyyəti qovacaqdır. Ona görə dedi ki, qol çəkməyəcəm. Hətta belə təhdid edir. İlkin variantda var idi. İlkin variantda var idi. Hətta Sayın Erdoğan belə onların çəkmişdi. İnternetdə bu saatda durur o ilkin variantda. Yəni demək istəyirəm ki, bu əsaslı məsələdir. Bu sadəcə olaraq ay Anklav kənd bəzən deyirlər ki, qalsın da əş sonra eləyərik falan. Yox, bu ciddi məsələdir. Çünki sülh müqaviləsindən əvvəl bu məsələlərin bu bir təxribat mənbəyinə çevrilməməlidir. Bu məsələlər köhrü şəkildə həll olunmalıdır. 7 kənd Qazax istiqamətindədir. Bir kənd Kərkidədir. Onların da bir kəndi, yəni ki, Gədəbəyin baş kəndi deyirik. Onlar isə ona Krasnoselskinin Artsvashini deyirlər. Yəni indiki Çəmbərə kənddə, yəni Krasnoselski demirlər. Bunlardır. Gədəbəydə. Bax, Gədəbəydə də. Yəni ki, bir kənd onlarınkidir, 8 kənd bizimkidir. Qovən əraziləri də deyim ki, dəqiq olsun. 123,9 kvadrat kilometr bizim 8 kəndin ərazisidir. 41 kvadrat kilometr o böyük, başkənd böyük kənddir. Mən orada olmuşam, yəni deyirəm, o vaxt elə azad olmanda Şəmkirdə işləyirdim. Biz o əməliyyatı bir yerdə həll eləmişdik. Yəni ki, demək istəyirəm ki, vəziyyət belədir. Yəni, qarşı tərəfin əlavə bizə anklavla bağlı, eksklavla bağlı heç bir iddiası yoxdur. İlkin niyyət protokolunda biz də söz vermişdik ki, o kənd onlara qayıdacaq. 8 kənd bizə qayıdır və bir kənd onlara qayıdır. Artıq burada bilirsiniz nədir? Yəni ki, bu problem olaraq qalır və bu danışıqlar predmetidir. Bu artıq müzakirə olunmalıdır və burada prinsipial razılıq əldə olunmalıdır. Mütləq də bu deməkdir ki, bir kənd onlara qayıtmalıdır, 8 kənd bizə qayıtmalıdır. Burada bir sıra nüanslar var. Şəxsən mən keçmiş təhlükəsizlik zabiti kimi deyirəm ki, burada iki kənd təxribat mənbəyi olaraq qala bilər. Biri Naxçıvanın Kərkisi, biri də elə Gədəbəyin baş kəndi. Çünki ikisi də təxribat mənbəyi deyəndə deyim də perspektiv. İkisi də dövlət sərhədindən 13-14 kilometr aralıdır. Azərbaycan Ermənistan indi bugün şərti dövlət sərhədi deyil, amma şərti deməkdə elə 91-ci il Almata deklarasiyasına əsasən Ermənistan SSR, Azərbaycan SSR o sərhəddən hər iki kənd 13-14 kilometr aralıdır. Siz təsəvvür edin ki, baş kəndə gəlmək üçün Ermənilər bizim 7 kəndi yanından keçməlidirlər. Biz də ora getmək üçün və yaxud da ki, Ermənilər bizim orada kənd, o Kərkin kəndində o qədər strateji yerdədir ki, bütün Tehran, İrəvan magistral yolun düz onun içindən keçir faktik olaraq. Yəni ki, elə bil ki, biz orada dayandıq, o Ararat vilayəti deyirlər. Ararat vilayətinin İrəvanla gediş gəlişi sanki biz yoxlamadan keçməlidirlər. Yəni bu persiyon. Amma sərhəddən o mənada neçə kilometr aralıdır? 13-14 kilometr aralıdır. Yəni o mənada deyirəm ki, dünya tarixində, dünya müharibələrində, dünya qarşı durmalarında belə dünya səviyyəsində belə torpaq mübadilələri olubdur. Güzəşlər demirəm ha, mübadilələr olubdur. Biz də mübadilə eləyə bilərik. Mən bu mənim şəxsi fikrimdir. Yəni deyirəm, dövlətin respublikanın adından demirəm. Amma əslində əvvəldə də olub. 1905-ci ildə də olub belə şeylər, 18-ci ildə kənd-kənd dəyişib. Mən o perspektiv təxribat mənbələrinin qabağını almaq üçün ki, bəri başdan onu o mənbə kimi saxlamayasan. 13 kilometr orada, 15 kilometr bu üç kənd burada. Biz onları ayıra bilərik. Düzdür, Kərki 19 kvadrat kilometrdir, bu kənd 41 kvadrat. Yerdə qalan məsələlərin, məsələn Qazaxın o kəndlərində, o yollarla, o kəndlərindən artıq danışıqlar predmetin müzakirəsində həll etmək olar. Yeri gəlmişkin yuxarı ekspara kifayət dərəcədə anklavdır da, yəni ki, Qazaxın sərhəddindən aralıdır. Həll eləmək olar. Anklavsız aralı olmalıdır. Anklav demək ki, onların. Amma o biri Qazaxın o bir 5 kəndi var. Faktiki sərhədimizdə bitişikdir. Faktiki arada heç bəzən 50 metr, 100 metr məsələsi var. Yol keçir, tutaq ki, oradan iki sərhəddin arasında yol keçir, belə bir şeylərdir. Onlar anklav kəndlər deyirlər, eksklav kəndlər. Yəni ki, Xeyrimlidir, Sofuludur, Bərxudarıdır, Qızıl Hacılı kəndidir. Bunlar hamısı, yəni ki, belə bitişik kəndlərdir. Bunlar məsələsi həll olunmalıdır. Bu prinsip, mən demirəm ki, 30 noyabrda bilirsiniz də, delimitasiya komissiyasının hər iki tərəfi artıq razılıq veribdir. Yer sadəcə olaraq müəyyənləşməyib ki, hansı sərhəd istiqaməti ilə ən yaxşısı ilə Qazaxda görüşdü. Yəni ki, çünki praktik şəkildə yeri gəlsən, yəni ki, komissiyada, həm də bizim komissiyada bilirsiniz də, bizim komissiyanın genişlər kimi də var. Yəni, icra başçıları, tutaq ki, o, bilirsiniz də, 1016 kilometrdir bizim quru sərhəddimiz. Amma ilkin müzakirəmiz məncə o 8 kəndlərlə bağlı olmalıdır. Nə Naxçıvanla, nə tutaq ki, biz bilirik də indi
bu işte Zəngilandan tutmuş Qazaxa qədər bu işte de problem bu 8 anklav kənd. Biz bu məsələni müzakirə etməliyik. Prinsipial razılıq əldə olunmalıdır. Mən demirəm birinci görüşdə elə prinsipial. O hər edilənlərdən sonra sülh müqaviləsini qol çəkilə bilər, yoxsa o sülh müqaviləsi ən yaxşısı olar ki, sülh müqaviləsindən əvvəl prinsipial razılığa olunur. Demarkasiya işləri uzun çəkən prosesdir, Kamran bəy. Təbii, təbii. Elə ölkələr var. Prosesi, uzun çəkən proses. Yəni biz onu o prosesi sona yetirək, sonra sülh müqaviləsi bağlayaq. Bu elə bəzi qüvvələrin xeyrinə olan məsələdir ki, hər zaman bölgəyə təsir etmək, təzyiq etmək imkanları artsın. Ona görə də bir prinsipial razılıq əldə edib ki, müzakirədə ki, bu məsələ bu cür həll olunacaqdır. Yəni torpaq itkisi olmadan da hər iki tərəfdən müəyyən razılıqlar, müəyyən güzəştlər, müəyyən mübadilələr. Mən belə hesab edirəm. Çünki yenə deyirəm, dünya praktikasında belə şeylər olur. Bu prinsipial razılıq olmadan sülh müqaviləsinə getmək də mümkün olmayacaqdır. Gərək bu ola ki, ondan sonra sülh müqaviləsi ola. Yəni bu ki, anklav kəndlər haqqında mən mələ bilərəm ki, təsəvvür yaratdım ki, vəziyyət nədir.